yaxşı oğlanlarım, yaxşı oğlanlarım. Uşan oğlanlara yer vermədilər. Çətirə çirə tez oğlaş qoşdular, hamısı məhv elədi. Elə oğlanım da uşmaq. Belə ki, bir daş altı əməliyyatını biz eləyə bilmədik. Bu boyda millət vəntiyəm etkinə. Elə fikirləşirəm ki, bir iki resmuka birləşəndən sonra heç bir sözüm yox. Mən ölən günə kimi vuruşacağım, ölən günə kimi. Ölən günə kimi əlsə kəs deyiləm. Özümüzü yenə qayda baxdığımı minib gedib, xırda-xırda qıraqlardan girib, kişinin üçün öldürüyü, yürəyəmi sakitləşdirib sayıdır. Mən sözüm bu. Heç bir sözüm ondan başqa yox. Çox sağ olun. Heç bir razılığım yoxdur. Ömür boyu da ağlayacağım. Ömür boyu da mən sözüm yoxdur. Hər halda qələbə inamını itirməyir. İnam, nə bilim, nə bilim, şöyle. Allah. İnşallah. Allah öz köməyə olsun. İnşallah.